Ölkədə əmək pensiyalarının verilməsində sosial sığorta prinsipinin gücləndirilməsini özündə etibar edən yeni qanunvericilik layihəsi hazırlanıb. Qanunda yeni yanaşmalar nəzərə alınmaqla əmək pensiyalarının ümumi məbləğinin artırılması nəzərdə tutulub. Bu il ərzində ölkədə pensiyanın minimum məbləği 2 dəfə artıb. İkinci mərhələdə oktyabrın 1-dən minimum pensiyanın məbləği 200 manata çatdırılıb. Ümumilikdə minimum pensiya artımı il ərzində 72% təşkil edib. Alıcılıq qabiliyyəti göstərici üzrə Azərbaycan minimum pensiya məbləğinə görə MDB məkanında birinci yerdədir. Təkcə son artım 660 mindən çox pensiyacını əhatə edib. Əmək Fəaliyyətinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynovun sözlərinə görə, əmək pensiyalarının verilməsində sosial sığorta prinsipinin gücləndirilməsini özündə etibar edən qanunvericilik layihəsi hazırlanıb. Layihə artıq Milli Məclisə təqdim olunub. Bununla yanaşı, sosial müavinətlər haqqında qanunlara dəyişiklik edilməsi də nəzərdə tutulur. Eyni zamanda sözü gedən qanunda Azərbaycan Prezidentinin təqaüd təminat sisteminin təkmilləşdirilməsi də yer alıb. Həmin layihələrin həyata keçirilməsi ilə əmək pensiyalarının ümumi məbləği artırılacaq. Hal-hazırda layihələr müzakirə olunub və adiyyəti üzrə baxılıb rəy təkliflərinin bildirilməsi üçün müvafiq mərkəzi ziraat kiməti orqanlarına təqdim edilmişdir. Bundan başqa, bildiyiniz kimi, ünvanlı dövlət sosial yardım sisteminin təkmilləşdirilməsi istiqamətində də işlər aparılır. Yeni təqdim edilmiş təkliflərə əsasən sosial yardımların verilməsində daha rahat müraciətlərin təmin edilməsi üçün, yəni heç bir sənəd tələb edilməyəcəkdir. Sosial yardımların məbləğinin orta aylıq məbləğinin artırılmasına ünvanlanmış bir dəyişikliklərdir. Eyni zamanda sosial yardım alan ailələrin əhatə dairəsinin genişləndirilməsinə ünvanlanmış bir layihələrdir. Qeyd olunan layihələrin növbəti il ərzində mərhələli şəkildə dövlət tərəfindən qəbul olunması planlaşdırılır. 2020-ci ilin əvvəlində mövcud qanunvericiliyə əsasən pensiyaların sığorta hissəsinin indeksasiyası nəzərdə tutulub. Həmin indeksasiya 2019-cu il ərzində orta aylıq əmək haqqının artım tempi ilə bağlı olan rəqəmə əsasən aparılacaq. Bu il minimum əmək haqqlarının da artırılması orta aylıq əmək haqqının böyük faizlə artımına səbəb olmuşdur və bilavasitə demək olar ki, indeksasiya faizi böyük olacaqdır. Lakin bildiyiniz kimi bu müvafiq dövlət statistika komitəsi tərəfindən müvafiq hesablamalar apardıqdan sonra adətən yanvar ayının axırı, fevral ayının əvvəlində olur və həmin dövrdə ilkin olaraq indeksasiya aparılacaqdır. Bundan əlavə qeyd etdiyim məsələ isə qanunvericiliyə dəyişikliklərdir. Qanunvericiliyə dəyişikliklər isə yəni yenə də özündə pensiyaların artımını ehtiva edir. O ayrıca bir layihə çərçivəsində baxılıb və qəbul edəcəyi halda yenə də pensiyaların məbləğində artımda nəzərdə tutulacaq. Artımlar əsasən pensiyanın minimum məbləğinə şamil olunacaq. Bu da bir çox göstəricilərdən asılı olaraq təhlillər nəticəsində müəyyən olunur. Tural Qurbanov, Siraj Abuşov, Xəbərlər.